Rəhman və Rəhim Allahın adı ilə. Salam dostlar. Artıq lampamız da gəldi çıxdı. Burada fotoepilyasiya avadanlığı üçün bir ədəd lampa olmalıdır. İmpuls lampası. Və görək bağlama hansı vəziyyətdə gəlib çıxıb. Lampa küşədən ibarət olduğuna görə sınan əşya olduğu üçün onu beləcə möhkəm şəkildə qablaşdırıblar. Açaq görək, lampa vəziyyəti necədir? Lampa gördüyünüz kimi bir neçə qat örtüklə mühafizə olunub və bu da hava qabarcıqlı plyonkadır. Ondan əlavə yenə bir ədəd parça şəkildə yumşaq təbəqə ilə örtüblər. Bunu da açaq görək, nəhayət lampamız nə vəziyyətdədir? Bəli, bu da lampanın qutusu və üzərində Çin dilində onun parametrləri qeyd olunub və bizim sifariş etdiyimiz lampanın ölçüləri ilə görək bu düz gəlir, gəlmir. Və lampa yenə qutunun içərisində maçalka ilə əhatə olunub və bu da bizim lampamız. Lampa küşə hissəsi bütöv halda gəlib çıxıb və indi onun dəqiq bilməkdən ötəri ölçülərinə diqqət yetirək. Bəli, bizim sifariş etdiyimiz ölçüyə uyğun olub-olmadığını buradan xətkeş vasitəsilə yoxlayırıq və əgər düz gəlmədiyi təqdirdə biz disput açmalı olacaqdıq. Sağ olun, Allah amanında.